Ətin qiyməti 14 manatdır, 11 manatda mal ətidir, 10 manat, 11 manat mal ətidir. Yəni biz onu görürük ki, pulumuza dəyərində yeyə bilmirik. Yəni ancaq biz o əti yeyirik qurbanlıq bayramında. Azərbaycanda insanların güzaranının pisləşməsi hər sahədə özünü göstərməkdə davam edir. Paytaxtdan fərqli olaraq bölgələrdə sosial durumun necə olduğunu öyrənmək üçün Kanal 13 olaraq Şirvan şəhərində ət bazarında soruq keçirdik. Soruqda həm satıcıların, həm də alıcıların fikirlərini öyrəndik. Buyurun, siz də tanış olun. Əvvəlkilərdə 11 eylül, 2 il marət, 10 marət, 9 əvvəlkilər ələsən satışdır. Bu ələtdəki 8 marət, 9 əvvəlkilər, 12 marət. Qavaqları indi yox. Qavaq, salat vaxtı gəlirlər, salat istəyirlər. 2 marət, 3 marət. Ələsənə salat istəyir, yarım ki. Belə indi yox, hədırmaq, yaxşı qədər, şüxs, şüxs. Altı yay verildi, bəlkə oturulaşıb. Əlbəl baxıq, qədər bir əsləmələ baxanlar oturulaşıb. Oturulaşıb. Belə gedir, əlbəl. Şimdə, 10 manat, 10 manat, 50 köpəyir. Olur. Yanaşıq. Yarım kilo. 3 manatdır, 5 manatdır. Bəli. Gördüm, bundan qabaq 7 manat idi, indi ət 10 manat. Səbəb ot baxa deyil. Yem baxa deyil, səbəb olur. Ətin qiyməti yaydı da bəlkə düşər, bəlkə deyil. Çətin düşər. Burada qalxar. Şöhnə qiymətlər, 10 manat. Haləti 10 manat. Olur, arada bir də, arada bir. Düşəndə bir həkim. Uşaq yanında gedir vanlisiyə bişirməyə, onu da alır belə, düşəndə, yoxsam yox, elə şey yoxdur. Keçirsin, olur, olur. Allah cəmatımıza bərəkət, Allah hökumətimizə bərəkət versin. Allah canına rəhmət etsin, haqqı olsun. Heç neyəm, necələ deməsəm onu. Ona minnətdarım, hamımız, hamımız. Hamısı, yaxşıdır, istər yaxşıdır. İstər idi, pres baha idi, ona görə də əti də baha verirdik. İndi ancaq pres düşüb, ona görə də əti də bir özlərisində verirdik. Onu Allah bilər, onu bilər. Əmlərim, pres qiyməti düşərsə, biz ucuzdur. Onlar alır. Qiymətinə yox. Ona görə ətin qiyməti 14 manatdır, 11 manatda mal ətidir, 10 manat, 11 manat mal ətidir. Yəni biz onu görürük ki, pulumuza dəyərində yeyə bilmirik. Yəni ancaq biz o əti yeyirik qurbanlıq bayramında, yəni əlillər cəmiyyəti bizə ət verəndə onu da icra hakimiyyətindən qavanla, şərarla alırıq, onu da ki, gücünə. Mən ümumiyyətlə heç bir ətin qiymətinə razı deyiləm. Yəni, indi iş elə gətirib ki, hər şeyin qiyməti qalxır. Neftin qiyməti, qazın qiyməti, dövlətimizdə də belə deyək də. Ola bilsin ki, prezidentimizin bundan xəbəri yoxdur. Amma bu qiymətlər qalxır. Pensiya qalxır düzdür, 2 manat, 3 manat. Pensiya, bu dəqiqə heç kim istəmir ki, pensiyalarımız qalxsın. Niyə görə? Çünki pensiya 2 manat qalxırsa, mal ətinin qiyməti qalxır 4 manat. Bu kimə lazımdır? Pensiya ayda bir dəfə ayılır. Alınır düzdür, qardaş oğlu. Amma mal əti bu gündəlik tələbatdır da. Düzdür. Bu həftədə 2 dəfə, 3 dəfə də olsa bu ət yeyilməlidir. Deməli, pensiyanın qalxmağı bu dəqiqə heç kimə sərf eləmir. Heç kim də bunu istəmir. Bütün qiymətlər qalxıb. Müqayisə eləsək Sovet dövrü ilə, yəni 88-ci ilə qədər. Biz o vaxtı deyirdik komünizm. Düzdür, bu da biz üçün komünizm deyirdik. Biz məhvə gedirdik, indi ondan 5 betər gedirdik. Amma biz o dövrləri özümüz üçün komünizm bilmirik. Mağazalarda? Yox, bahalığına baha dögür. Niyə görə? Bir biber, şirin biberin kilo 11 manat olacaqsa, onun qabağında o nədir ki? Ət onda gələk, ət satan gələk 21 manat. Qaydının kilo 2 manat yarıma olacaqsa. 3 manat olacaqsa, elə ət satan düz satır. Ha? Baha dögür. Burası da aldığımız az aşağıdır. Kət 10 kilo manat yarım atsa, ət elə 11 manat olmalı. Bu yazıq kətsini də nəzərə almaq lazım. Kət 10 kilo 1 manat atsa, elə 1 manat yarımsa, elə ət 10 manat olmalı. Heçsinə baha dögün, dostlar. Nə çörək baha deyil, nə makaron baha deyil, nə yemək baha deyil, heçsinə baha dögün. Burası da pul azdır. Verilən qazanc azdır. Özüm fikirləşkilə ki, həyətində bu adam toğuq saxlayır və yaxud bilək saxlayır. Presin birini 3 manata, 5 manata alır, yedizir onu. O ətin kilonu 10 manata verəcək. 5 manata verə bilməyəcək.
Amma yaxşı maaş alsın, yaxşı pensiya alsın, yaxşı donanışın yaxşı olsun, sən gedib o ətdanasın, sən o baha heç nə yoxdursa. Alacağın, indi Allah'a şükür, indi açırsan, hər şey var. Ged mağazına, sən parazin mismar lazımsa, mağazında var, ged al. Sovetin vaxtında gedirdin mismar almağa, evin üstündə şifir olasın. Sabrabada gedirdin, kraskalı. Hə, kraskalı mağaz Sabrabada gedirdin. İndi gör, hər yer, hər şey var. Sabrabada da var, Əlbaramda da var, Səlyanda da var, hər şey var. Gəlməndən al. Özə girirsən, o yanda o produkt döyü də, o elə belə şey mallardır. Orada uzunluğu da var, girirsən içəri, o bir görsən 5 manata verirsə, bu dənə gəlməsən 3 manatdan verir, 4 manatdan verir. Amma produkt da baha, o mən baha saymıram. Pensiya çıxmamışdan qabaq, ayda 350 manat, 400 manat falan. Elə deyil. Onda bundan yaxşı yaşayır. Nəyə görə? Onda elə o qədər qiymət qalxmır. Onda ətin kilonu alırdı 6 manata, 5 manata, 7 manata. İndi 300 manata alırlar, 300 manata nə verirlər ki? Heç. 2 dənə toya çağırsalar evim yıxıldı. Məhvidir. Millət məhv olur. Çox xahiş edirəm ki, bizim yuxarı qurumda oturanlarımız buna fikir versinlər. Bu heç də yaxşı bir şey. Millət ucu bezib, hər şeydən bezib, yaşamaqdan bezib. Özün yandıran kim, özün intihar eləyən kim. Sonra da deyirlər ki, narkoman, narkomani ola bilməz bu respublikada. Əgər yaxşı, bu qədər var dövlətin sərvətin içində millət narkoman ola bilməz. Əgər işi gücü olsa, bu zamanların işi yox, gücü yox. İş güc tapa bilmirlər, yemək tapa bilmirlər. Ailəsini dolandırır, boşanmalar. 10 nəfər evlənir, bir aydan sonra onun 9-u boşanır. Niyə? Ehtiyac var, yeməyə ehtiyac var. 9 aydan sonra bunun balası olacaq, nə ilə saxlamalıdır? Pampersin qiyməti qalxıb kəllə çarxa. Evləri yox, eşikləri yox. Yaxşı, biz Avropaya getmək istəyiriksə, Avropaya qoşulmaq istəyiriksə, Avropa kimi olmaq istəyiriksə, sənin başı ödənin, bunun qiymətini aşağı salsınlar da. Produktun qiymətini, hər şeyin, nefti, qazı, pambığı, bütün 12 iqlimin 9-u Azərbaycandadır. İlin hansı fəsli istəsən, meyvəmiz var. Bu nə deməkdir? Yəni belə sənin qadı olaraq. Bax, məsələ budur. Prezidentdən narazı dörük, nə mənada? Yəni, prezidentimiz bu işlərə baxsın. Görsün ki, millət nə gündədir? Millət həqiqətən də bədbəxt gündədir. Bu millət heç kimi söymür, döymür, nəsə bir söz demir. Güzaranı yaxşı eləsin, güzaranı. Çünki onun imkanı var bunu eləməyə. Daha 2 manatla, 3 manatla, 5 manatla yox.